Salam YouTube əzələri və abunəçiləri və mənə bugün yenə sizlər bilə ilk barə görüşüb durguyəmdə nəhayət də xoşsat mən. Bugün sizlərə görsətmək üçün bölgən saytım kripto valuta saytları saytımızın əvvəlki sallarda registrasiya qılışını görsətkəndim. Hazır mənə yenə bir görsətib ötəmək. Mənə bunda registrasiya qılgən saytımız. Hazır saytımızga kirəmiz. Bu saytımız günəyə 450-500 satış Bitcoin satışlarını verədi. Hazır bittəsini sizlər bilən birgəlikdə işləb görəmiz. Mənə bu servis deyən cəni basamız. Mənə bu yerdə 11 satış verilgən. Adkrit deyəni basasız. Timer öz sənaydı mənə 29. Bunu mənə bu yerə qaranmazdan başqa işinizi qılıb qılsəngiz boladı. Bu saytımız 10 gündə minimal isə 4000 satış qılınğan. Bu yerdə hazır məndə 11371 satış var. Hazır onu kriptovaluta qarşılığına təşləyirəm. Və mənə zadaniyanı qılıb buldu. 11 satış işləb oldu. Və mənə yenə 11 satış verədi. Bu yerdə ki, mənə bunda kralları var. Mənə kralları, krallarla işləyirsiniz. Bir pul Bitcoin satışlarını verədi. Saytımız inanclı adamlar oynayıp girmekte. 1600 sayt koşulgan unga reklama günüge 450-500 satış verildi. 10 günde 4000 satış işle basayınız buladı mene şu saytten. Bir ayda 12000 satış işlese buladı. Kuru mene şu bitti saytınızdan. Günüge 2-3 mertte kilit çıkarız mene şu saytki. Ve bir pul satışlarını işle bulasın. Mene 6 satışını şu an işle bağlı. Mənə şu 3-də zarabut deyə mənə şu yerdən işləb alasınız. Mənə. İndiki məsələ, özəl 11000 satışını hazır kriptovaluta qarşılığına təşləyirəm. Yüz deyəni basamız. Bu yerdə fasıdbi və başqa adreslər var kriptovaluta. Mən hazır fasıdbiyə təşləyirəm. Və mənə kriptovaluta qarşılığına təşləyənlərim mənə həmməsi tələb kiləbdi və fasıdbiyə təşləyirəm. Bu yerini basamız və mənə 11000-ni təşləyirəm. 11000 bu yerə parolingizi yazasız. Hazır mənə 11000 göstərilir. Bu yerə parol yazılır. Mənə və visit deyən yerini basarız. Və mənə special dedi. Və mənə bu yerini terminal aylandırırız. Və mənə nöl satışa çıxıb qaldı. Bu yerdə mənə göstərilir. Mənə 2 gündə uzaqı belə 3 gündə kriptovaluta qarşılığına düşədi. Sizlərə məsləhətim, saytımız inanclı, oynayınlar və Bitcoin satışlarını işləb alınlar. Və mənə saytımız sizlərə yaxın olsa, podpisəsə belə qonqraqçanı basıb qoyun. Videomuzun təqidə saytımızın silkesini kaldırgan mı? Ve şu yerde alıp faydalansanızlar buladı. Gelgisi kriptovaluta saytlarda görüşünce hayır, sağ salamet bulayım.